vaxtıyla bir ümumi sahəsi 11,5 kvadrat olan müəyyən maaş yığa-yığa yaşayış sahəsi 7 kvadrat mənzil almışdım. Lakin bu yaşlaşdıqca bu mənim darısqanlıq sıxdı mənim. Ona görə də onu satıb kirayədə qalmağa üstüm. Dəyərli izləyicilər, Kanal Olsun efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Milli Elmlər Akademiyası Coğrafiya İnstitutunun aparıcı elmiçisi biologiya elmləri namizədi Şahvələt Əliyevdir. Şahvələt müəllim, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Şahvələt müəllim, ilk öncə sizinlə söhbətimizə bir alim kimi sizin sosial durumunuzla bağlı maraqlanmaq istərdik. Bugün bir alim kimi necə yaşayırsınız? Çünki bilirik ki, ölkədə təhsilçilərinin, alimlərin elə böyük bir məvacibi yoxdur. Sizin məvacibiniz yetər qədər sizin sosial qayğılarınızı əhatə edirmi, problemlərinizi həll edirmi? Çox sağ olun, sağ olun, Zəkirə. Sosial problem hamı olduğu kimi məndə də var. Yəni, bu məvazib söhbəti, maaş söhbəti, bəli, indiki bazarla, indiki bu apteklərlə, indiki bu bazarla deyilir. O da, ona görə də çətinliklər var, bəli, çətinliklər var. Alimlərin doğrudan da maaşı qənaət bəxş deyil. Elmi dərəcəyə görə, elmi fəlsəfə doktoru, elmlər namizədir, indi biz də fəlsəfə doktoru deyilir. Və 60 manat elmi dərəcəyə görə pul verilir. Bu, bax, bu məsələyə görə də elmə gələnlər, cavanlar azalıbdır. Fikirləşir ailə problemi, yaşamaq, çətindir, o necə, ailə qurmalıdır, ailəni saxlamalıdır. Bunun üçün də bu qənaət bəxş deyildir əlbəttə. Yaxşı olar ki, maaş söhbəti qalsın öz yerində. Dəxil ki, 500 manat, 300 manat maaş verilir, qalsınız. Amma gələcək elmin inkişafı üçün və cavanların bura cəlb olunmaq üçün elmi dərəcəyə görə verilən o pul, təqaüd dəyətə olur ki, o artırılsa yaxşı olar. Dəxil ki, elmlər namizədir, 500, elmlər doktoru 1000 manat olanda bu cəhd göstərəcək ki, elm axtarış aparsın, tez çalışsın, nailiyyətlər əldə eləsin ki, bu olsun elmlər namizədir, fəlsəfə doktor. Doktor nailiyyətdə o cür, elmlər doktor da o cür çalışır. Ona görə də yaxşı olardı belə olsa. İndi biraz hər yerdə, bütün ölkələrdə vəziyyət, bəlkə də bizimki onlardan yaxşıdır digər ölkələrdə. İqtisadi durumumuz yaxşıdır. Yəni, İqtisadi durum yaxşı olsa da, çətinlərimiz də, problemlərimiz də çoxdur. Qarabağ məsələsi vardı ortada. Bugün Prezidentimiz, bəli, uzaq görən siyasəti nəticəsində bizim qürurumuzu qaytardı. Xalqın qürurunu qaytardı özünə. Bəli, biz bugün başı ucaq, başı dik gəzirik ki, biz qalib xalqıq. Ona görə də şəxsən mən vəxr edirəm bizim prezidentimizlə ki, yəni bizim İlham Əliyev cənabları elə böyük bir inqilab yaratdı ki, elə bir qələbə yaratdı ki və bu xalqın hamısının sevincinə səbəb oldu. İndi iqtisadi durumda yəqin ki, get-gedə düzələr. Çətinliklər çoxdur, evisi, alimlərin ev şəraiti də qənaət bəxş deyildir. Elə yer gəlmişkən sizin eviniz varmı, Şahvələt müəllim, maraqlıdır? Mən, deməli, vaxtı ilə bir ümumi sahəsi 11,5 kvadrat olan müəyyən maaş yığa-yığa, bunları toplayıb bir yaşayış sahəsi 7 kvadrat mənzil almışdım. Lakin bu yaşlaşdıqca bu mənim darısqanlıq sıxdı mənim. Çox sıxdı. Mənzilin eyvanda olmadığına görə mən artıq özümü çox pis hiss elədim. Havasızlıq hiss elədim. Kommunal şəraiti yox. Bir dənə qaz yananda evdə oksigen çatışmamazdı. Və
Ve məcbur oldum. Ona göre de onu satıp kirayada kalmağı. Üstüm. Bu da. Belə də ki, məsələn... Yəni hazırda kirayada kalırsınız. Bəli. Ne kadar ödəyirsiniz sirdiyse, ne kadar kirayı ödəyirsiniz aldığınız maaşdan, ne kadar sizə yaşayışınız için pul kalır? İndi belə təqayət alıram. Ona göre de çatdırıram ki, ben bu kirayanı da ödeyim, özüm də yaşayayım. Balam da var, mesela o da işləyir, kızım işləyir, bəli, mənə çox çətinliklər yaratmır, elə o da fikirləşir ki, atam sağlam olsun, atam yaşasın. Ona görə də məni çox çətinliklərə salmırlar və bir nəvəm var, bir kızım var, o da işlə təmin edir, dövlət içində işləyir, mən çox razıyam ki, bəli, o bugün yani, tüm balılar xoşbəxt olsun, hamının işi olsun və heç kimin heç kimdə gözü olmasın. Bir alim kimi ev növbəsində durmuşsunuz mu? Bu ümumiyyətlə alimlərin evlə təminatınla bağlı akademiyanın üzərinə düşən bir görəv deyək, yerinə getirir mi alimlər ev şəraitində təmin olunsun? Bu istiqamətdə deməli işlər gedir. Və Saray qəsəbəsində Alimlər Şəhərci adı ilə deməli, binalar tikilməyə başlanmış. Sözünüzü mən müraciət elədim, amma orada bu hər kvadrat metri 470 manat, həm uzaq məsafə, ta ki oradan işə gəlmək. Baxdım ki, mənə çətinliklər yaranır, problemlər yaranır ki, mən hər kvadratına, ta ki bir normal yaşamaq için olsa bir 50-60 kvadrat ama orada da indiki təzə binalarda ümumi götürür. Balkon da orası alır, kulağını da orası alır, hamısı boş sahə verir ki, 4 alıp divan. Sən burada özün yarat. Və o da baktım ki, çətinlik olur. Mənim üçün çok çətinlik. Yani ödənişə deyə bilməzsiniz. Aylığınız ona çətinlik kəmir. Çətinlik var. Bəli, mən o riske getirmedim ki, mən üzü qara qala bilərim, çətinlik çəkir. Şəfaət müəllim, sizi narahat edən alim kimi bir başqa məqama toxunmaq istəyirəm. Mətbuatda bununla bağlı yazılarınız var ki, zaman zaman qeyd etmişsiniz. Tibbi zəlilər ölkədən bırakan yerlər tərəfindən daşınır. Maraqlıdır, hansı ölkəyə daşıyırlar və bunu nə məqsədlə daşıyırlar, niyə buna imkan verilir? Deməli, tibbi zəlilər müalicə vasitəsi kimi ta qədimdən bu təsdiq olunub ki, bunlar həm xalq təbabətində, hal-hazırda bizim tibbi sahədə bu tətbiq olunur. Hətta xəstəxanalarda, tibb ocaqlarında, tibb müəssisələrində xəstələrə tətbiq olunur. Ürək xəstəliyində, göz xəstəliyində, osteoxondroz xəstəliyində, migren xəstəliyində çox və s. xəstəliklərdə çox geniş tətbiq olunur. Çox böyük əhəmiyyət kəsb edən bir təbii sərvətdir. Azərbaycanın təbii sərvətidir. Necə neft, qaz, təbii sərvət, meşə, bunlar təbii sərvətdir. Bulaqlar, çaylar, bunlar hamısı təbii sərvət. Yaradıcı bir qüvvə tərəfindən nə baxsa bu, deməli, təbii sərvət kimi Azərbaycan xalqına qismət olurdu. Yalnız bu təbii sərvətdən biri də bu tibbi zəlilərdir. Tibbi zəlilər hal-hazırda kör təbii istifadə olunur. Nə bunun artırılması üzrə biofabrikası var, nə bir müalicə məqsədi ilə bir klinikası var, yoxdur. Halbuki bu sahədə Rusiya daha geniş inkişaf edib bu sahə. Bura hirdoterapiya, zəli ilə müalicə elmində hirdoterapiya və hirdoterapiya klinikası var. Zəlinin artırılması üzrə fabrik var, biofabrika. Orada var, Kiyevdə var, Leningradda var. Yəni burada çox geniş istifadə olur. Bir tərəfdən də zəlilər cənub mənşəli olduğuna görə bizim zəlilər daha keyfiyyətlidir. Daha keyfiyyətlidir. Həmin onun ağız suyunda olan fermerlər
daha keyfiyyətlidir, insan orqanizmi daha faydalıdır. O faydalı elementlərinə görə Azərbaycanda təbii sərvət kimi bu zəhərlər daha kommersiya məqsədinə daha geniş istifadə olunur. Və kimlər? Yəni rəsmi surətdə bir yoxdur elə bir təşkilat ki, bunu yetişirsin və steril zəhəri satsın. Göllərdən, bataqlıqlardan yığırlar. Deməli, bilmir ki, bu sərv özü xəstədir, hansı heyvanın qanı sorubdur, bu insana nə zərər verə bilər. Ona görə də steril deyil. Amma buna baxmayaraq, yenə də bu təbii sərvət deməli, Rusiya daşınır. Hətta məndə olan məlumata görə Almaniya 8-10 euro satılır onlar. Bir ədəd zəni. Halbuki bizdə bu sahibkarlıq çox geniş istifadə edilir. İmkanlı şəxslər çoxdur, sahibkarlar çoxdur. Dövlət dəstəyi altında bəli. Azərbaycanda bir fabrika yarada bilər. Steril zəni istəyirsən. Bunlar həmi tibbdə istifadə və kommersiya məqsədində bu rəsmi surətdə istifadə olunur. Həm dövlətin vergisi verirlər, həm orada işçi qüvvəsi, işçilər yaranan, işçi işləyə bilər, işdən təmin oluna bilərlər. Bir zəli, 1000 dənə şərt olaraq, 1000 ədəd zəli, əgər məsələn 5 milyon zəli almaq üçün 1000 ədəd zəlidir. 3 il bəsidir. Birinci il 150 min, ikinci il 350 min, üçüncü il artıq 5 milyon həddə çatır. Ona görə bir zəli 15, 20, 25, 30 ədədə qədər bala verir. Və bunlar da tez inkişaf edirlər. Ona görə də 5 milyon zəli. Bu 5 milyon zəlini gör, elə 8-10 euroya demirəm. Bunlar satılsın, bunlar 2 euro, 3 euro. Gör, nə qədər vəsait, gör, büdcəmizə nə qədər xeyir gəlir və nə qədər insanlar işləm təmin olunur. Halbuki bu zəllər Azərbaycanda brakonerlik yoluyla, brakonerlər tərəfindən ovlanır. Təxminən, statistik məlumata görə, Azərbaycanda 5000-ə qədər aptek fəaliyyət göstərir. Və bunların əksəriyyətində zəli satılır. Amma bu zəllərin steril olmasına heç bir zəmanət yoxdur. Yəni, üzr istəyirəm fikrinizdən belə başa düşürəm ki, o zəllər necə deyim, tibbi qaydada hazırlanmış vəziyyətdə deyil ki, onu insanlar istifadə etsinlər. Ona görə də bəzən xəstələnə də bilərlər, bəzən insanlara fəsad da verə bilər, bəzən insanlar da bilmədən istifadə edir, allergiya da verir, müəyyən fəsadlar verir. Ona görə də bu steril deyildir, onun zəmanəti yoxdur. Elə bir biofabrika yoxdur ki, orada steril zəli istehsalıdır. Orada suda yaşayır, su heyvanlardır bunlar, suzanlardır. Bunlar qurbağanın da qanı sorur orada, ilanın da qanı sorur, digər canlıların da qanı, balığın da qanı sora bilirlər. Ona görə də axı gətirilən bu zəli o qədər steril deyildir. Bu steril hala gətirmək üçün gərək xeyli müddət saxlayıb onu təmiz suda. Bəs onda bu halda sual olunur Şəhvət müəllim. Bu cür təhlükəli zəlləri, o qeyd etdiyiniz kimi 5000 aptekə ayaq açmasına niyə imkan verilir? Bu, mən o barədə biraz fikir söyləməyən çətindir. Yəni ki, onunla müvafiq təşkilatlar çalışırlar. Yəqin ki, Ekologiya Naziri var, Səhiyyə Naziri var, digər regionlar var. Mən bunları yəni o sahədə mən fikir söyləyə bilmirəm. Yəni, yəqin ki, gələcəkdə bu sahəyə fikir verərlər. Yəni, bu bizim çıxışlarımızdan sonra da dəfələrlə də mən çıxış eləmişəm ki, bəli, bunların qarşısı alınmalıdır. Apteklər də düzgün saxlamırlar zəlləri. 1-3 litri bankaya 500 ədəd zəli yerləşdirilir. Halbuki 50-60 zəli yerləşdirilə bilər. Axı zəllər sıx olanda bir-birini zədələyə bilir. Və onlar da başqa canlılar kimi, məsələn, hamıya məlumdur, ilanlar qabığını dəyişirlər. Bu zəllərdə də o xüsusiyyət var. Öz dərilərini təzəliyirlər, dəyişirlər. Gün aşırı, gündəlik.
O da saxlanılan qabın dibinə çökür və də bax deyirəm mən bəni çəkir. Və həmin zəhrini də istifadə edən insana bir xəstəlik keçir. Yəni apteklərin özündə də düzgün saxlanılır. Yəni apteklərdə gərək mütəmadi olaraq, müntəzim olaraq gündəlik zəhrlər təmiz suda, xlorsuz suda. Ondan şəbəkədən, kranttan gələn su çökdürülməlidir. Bir suda saxlanılmalıdır. Orada olan çökməlidir və ondan sonra istifadə və yaxud da təmizlənmiş su istifadə olunmalıdır ki, zəhərlər orqanizmasında olan zərərli o hissəciklər yuxusun gelsin. Həm də ki, bakteriya mənbəyi yaratmasın. Bu cəhətdən apteklərin əksəriyyətində zəhərlər düzgün saxlanılır və zəhərləri sorğu şəxsən mən özüm elə sahəyə çox maraqlı olduğum üçün mənim üçün bu bir təbii sərvətdir bu. Həm də ki, insanlara sağlamlıq gətirir. İnsanlar bundan fayda görür, macera olunurlar. Mən öz üzərimdə məsələ aparmışam bəzi tədbirlərə. Diz oynağım tutulmuşdu. Mən yeriyə bilmədim. Və zəli tətbiq eləməklə mən səhərsi artıq sərbəst hərəkət etmişdim. Bu mən özlərimdə. Və digər də sorğularımdan aparmışam ki, insanların demək olar 90% cavanlı yaşlısı, hamısı zəhərdən istifadə edir. Eləsi var, xəstələniblər zəhərdən. Və bilmir ki, hansı bioloji aktiv nöqtələr. Bilmir ki, ürəyin hara qoymalıdır ki, ürəkdə o zəhər şunt yaratsın, ultrafonlar əritsin. Bilmir onu. Qara ciyər toçkaları necə qoyulmalıdır? Onu bilmirlər. Körtəbə istifadə edirlər. Bəzi ona görə də bəzən xeyri görürlər. Zəhərlinin ağız suyundə ifraz olunan heparin fermenti təbii aspirindir. Kimyəvi deyil, təbii aspirindir. Qanı duruldu, troblar əridir. Bəs bu cür təbii sərvətə dövlət niyə investisiya yatırıb bunun inkişaf etməsində maraqlı deyil? Sizin dediyiniz kimi insan sağlamlığına sağlam zəhərlərin çox böyük faydası var. Belə, yəqin ki, təklif olmayıbdır. Gələcəkdə yəqin çox bu sahəyə fikir verirlər. Yəni, heridoterapiya üzrə bir klinika yaradıla bilər və yaxud da hələlik bir fabrika yaradılsın, steril zəli. Və onu satış apteklər də oradan gəlib sertifikatı ilə zəl alsın, mərkəzləşmiş qaydada, geçsin aptekdə satsın. Və onun istifadə qaydası da orada təlimatlandırılacaq, sertifikat onun keyfiyyəti barəsində zəmanət verəcək. Bunun üçün də çox güman ki, gələcəkdə bu sahəyə diqqət yetirilir. Siz alim kimi bu sahənin inkişaf etdirilməsinlə bağlı hər hansı bir müraciət etmişsinizmi, hansısa bir müvafiq orqana? Mənim yazılarım var deməli, Yer və İnsan jurnalında da çap olunub, akademiyanın xəbərlərində də çap olunub ki, mənim bizə tibbi zəhərlərin, təbabət zəhərlisinin ölkəmizdə coğrafi yayılmıb və onun təbii ehtiyatlarının mühafizəsi. Və o digər jurnallarda da, qəzetlərdə də, məhbuatda da, həm televizorda da çıxışlarım olub ki, yəni investisiya layihəsi hazırlayıb mən, tibbi zəhərlərin yetişdirilməsi üzrə investisiya layihəsi hazırlanıb tərəfindən, çap olunubdur jurnalda və o layihə göstərir ki, hansı formada yaratılmalıdır, süni göl necə olmalıdır, inkubator necə olmalıdır, bala zəhərlər necə saxlanmalıdır və nə ilə qidalandırılmalıdır. Bunlar hamısı mənim tərəfindən deməli çap olunubdur, verilibdir. Mən çox, bu, biraz Azərbaycanda bu sahə, o ki, çox fikir verilməyib, körtəbi istifadə olunub. İndi çox güman ki, get-gedə, bax bu təkliflər nəzərə alınacaq və gələcəkdə bu sahəyə diqqət yetiriləcək və ölkəmizə də, xalqımıza da faydası olacaq, dövlətimizə də faydası olacaq. Büdcəmiz də faydası olacaq və insanların da maaşla təmin olunmasına köməkli olacaq, faydası olacaq. Mən belə olacaq. Çox sağ olun, Şəfqət müəllim, təşəkkür edirəm. Sağ olun.